aylı gecenin, karanlık gecenin arkasında güneşli, ışıklı bir sabah var söyleyirler. Ve böyle sabahların birinden Azerbaycan Televiziyası Medeniyet Kanalının efirinden sizi salamlayırıq. Sabahınız hayır olsun, aziz tamaşaçılar, hoş gördük sizi ve nəcib söhbətlərə baxırsınız. Bizim ilk ifamızı benim çok sevdiğim ifacım Rəşid Behbudov adına Mahnı Teatrının solisti Rövşən Qəhrəmanov açdı bizim belişimizi. Rəşid, sabahınız hayır olsun. Hoş gelmişsiniz. Salamlayıram bütün tamaşaçıları, bütün kollektivimizi ve sabahınız bir daha hayır olsun. Teşekkürler. Elbette sabahınız hayırlı olacak çünkü böyle güzel ifalar təqdim olunacaktır. Cihangir Cihangirov bəstəsi ve İslam Səfərlinin sözlerine. Bəli, bir sıra bizim ifaçılarımız bu mahnını oxuyublar. Ama sizin ifanızda bir başka cür, bir ayrı cür səsləndi. En esası odur ki, sənətkar ifaçı həmin ifaya öz ürəyini qoya bilsin və baxır ki, necə qoyur. Baxır kim necə yanaşır. Bəli. Kim necə yanaşır. Çok güzeldir. Teşekkür ederim. Sizə və diğer ifalar olacaqdır. Xahiş edirik. Və bu dəqiqələrdə isə mən, əziz tamaşaçılarım, müsahibimi dəvət etmək istəyirəm studiyamıza. Çox zəngin bir insandır. Onun imzasına siz müxtəlif kinofilmlərin, sənədli filmlərin, şiir nümunələrinin altında rast gəlmişsiniz. Müxtəlif kitabların altında rast gəlmişsiniz. Və mən onu studiyamıza dəvət etmək istəyirəm. Əmir Pəhlivandır bugün bizim qonağımız. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Hoş gördük sizi. Vətəndə hoş gördük sizi. Çok sağ olun. Sağ olun. Təşəkkür edirəm. Buyurun, əyləşin. Əmir müəllim, sizi necə təqdim edim? Mən çox zəngin bir insan kimi, yaradıcı bir insan kimi sizi təqdim elədim. Amma necə təqdim edim? Şair, yazıcı, publisist, kino senarist, rejissor və s. və s. və ilaxır. Hansı təqdimat? Zəngin bir insan. Təqdim elədiniz. Öz ürəyinizə daha yaxın hansıdır? Yazıcı Əmir Pəhlivan. Yazıcı Əmir Pəhlivan. Vətəndə xoş gördük sizi, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Yəni bir müddətdir ki, siz səhv eləmirəmsə, Türkiyədə qardaş, Türkiyədə yaşayırsınız və digər Avropa ölkələrinə, Almaniyaya və s. ölkələrə sizin səfərləriniz olur. Orada da yaşayırsınız və bu yəqin ki, ailə vəziyyətinizlə bağlıdır. Amma bu dəfə artıq Azərbaycandasınız və imkan tapan kimi də mütləq bizim belişin qonağı oldunuz. Təşəkkür edirik sizə. Çox sağ olun. Mən vətəndə yaşayıram, amma təbii ki, işinə bağlı, yəni yaradıcılıq işi ilə bağlı xarici ölkələrdə çox oluram. Bəli. Avropa ölkələrində. Yəni gedib gəlirəm, belə deyək. Bunu yaşadığım aylar, illər də olub. Belə vətəndir, vətən məni çəkir. Biz sizi çox istəyirik. Yəni əlbəttə sizin yaradıcılığınızı da daim olaraq izləyirik. Hər dəfə də yeni bir nümunələrlə bizim efirlərimizdə görünürsünüz. Düz efirdə görünməyi çox sevmirsiniz. Efirdə çox az-az görünürsünüz. Hər bir halda sizin yaradıcılığınızı izləyən bir insan xəbərdardır sizin işlərinizdən. Mən sizi uzun illər bundan öncə, təxminən onda mən Azərbaycan televiziyasına təzə gəlmişdi, 25-26 il bundan öncə. Siz onda gəlirdiniz, Səhər Musiqi İnformasiya proqramının qonağı olurdunuz daimi olaraq. Onda mən televiziyaya yenicə gəlmiş bir müxbir idim, müxbir kimi çalışırdım. Amma sizin yaradıcılığınızdan, sizin şəxsiyyətinizdən, yəni biz tanıyırdıq, məlumatlar gedirdi. Yəni Azərbaycan televiziyasına növbəti gəlişinizdir. Xatırlayıram sizi, Nəcibə xanım. Elə mi? Xatırlayıram, bəli, bəli. Xatırlayıram. Təşəkkür edirəm. Bəli, o illərdə biz məhsullar işlədik. Sonradan belə oldu ki, yəni qəzetdə, mətbuatda deyə bilmədiklərimi, yəni ekranın dili ilə demək istədim. Təbii ki, Azərbaycan mühitində qəzetin rolu böyükdür. Mən deyərdim ki, hətta teatrın rolu qədərdir və hətta biraz da ondan artıqdır. Amma bütün bunlara baxmayaraq, yenə həmin illər, o həmin zaman, belə deyək, vaxt məni məcbur elədi. Mən kino sahəsində də özümü göstərə bildim. Və ilk filmimizdə fransız filmi oldu. Tamaşaçılar yəqin ki, həmin filmə baxıblar. Növbəti film Qarabağ şikəstəsi, sonra Spasiba, Qız qalası, sonra sənədli filmlər, Bakı nefti və Novellər filmi. Və necə oldu ki, özünüzü sənədli filmə tutdunuz? Təbii ki, bu mövzu məni çox maraqlandırırdı.
ona görə... Rejissor da sizi səhv eləməlisə. Bəli, rejissor da özümə. Və ona görə maraqlandırırdı ki, Nobellərin həyatı, taliyi və həm də uzun illər, yəni 30 ildən çox, yəni Bakıda onlar böyük bir şirkət təhsil eləmişdilər və neft emalı ilə məşğuludurlar. Və məni də maraqlandıran o idi ki, dünyanı bir əsrdən çox möcüzə aləmində saxlayan Nobel mükafatının ilk maliyyə rüşeymlərinin belə deyək 45-50 faizinə qədər Bakı neftindən əldə olunan gəlir təşkil edir. Amma bu barədə belə deyək Avropa mətbuatında, dünya mətbuatında yetərincə informasiyalar verilmirdi. Və ingilis dilində bəli, ingilis və Azərbaycan dilində onun bəli, ingilis dilində çəkilib. Video, arxiv materialları kifayət qədər vardır. Bəli, biz necə əldə elədiniz bu materialları? Bir çox ölkələrin dövlət arxivlərindən, belə deyək, ədəbiyyat arxivlərindən seçmələr elədim, topladım və bizim öz kino arxivimizdən, dövlət arxivimizdən istifadə elədik. Əldə elədim həmin məlumatları və o materialları mən toplaya-toplaya Nobellər haqqında da çox belə bizim auditoriyanın bilmədiyi yeni məlumatlar əldə elədim. Və həmin məlumatlardan da birincisi Nobel mükafatının ilk təsis eləyən Alfred Nobel olmayıb, Ludwig Nobel olub. Və onun adı belə olub, Beynəlxalq Neft mükafatı olub. Və həmin mükafat verilibdir, iki nəfərə verilib, cəmi iki dən verilib. İkisi də Azərbaycanı, Bakılıya, Landau. Lev Landau, bəli. Sonradan, belə deyək, Ludwig ölüm yatağında olanda onun balaca qardaşı Alfred Nobel Parijdə idi və onda o öz vəkilini onun yanına göndərir və həmin o nizamnaməni mənimsəyir. Mənimsəyəndən sonra təbii ki, onun adı dəyişdirilir, qoyulur Beynəlxalq Nobel mükafatı. Mən bu filmi çəkəndən sonra məndən çox müsahibələr alıblar Avropa mediasında, mətbuatında, televiziyasında, efir məkanında və mən onların hamısını açıqlamışam. Və hətta, belə deyək, Nobel Komitəsi, Nobel Fondu, Nobel Assosiasiyası çox maraqlanıb və bu gün də baxsanız, Branobel saytında da bu film qoyulubdur. Və hətta həmin film 2001-ci ildə Norveçin parlamentində, mədəniyyət komissiyasında prezentasiyası da olubdur. Əmməli, mən bir məsələni qeyd eləmək istəyirəm. Yəni, bir izləyici kimi də, yəni o filmə baxmış bir izləyici kimi fikrimdə. Bax, orada siz, bəli, bütün faktları, o sənədli faktları, bolluca məlumatı ortaya qoyursunuz. Amma orada bir müəllif mövqeyində sanki hər şey oxucunun ixtiyarına bıraxırsınız. Bəli. Nədən irəli gəlir bu? Tamaşaçı ona... Yəni, orada sizin mövqeyiniz, sizin hadisələrə baxışınız sanki bir qədər, necə deyim, sanki qısqancılıqla xərcləmişsiniz onu. Bəli, mən bu filmin növbəti hissələrini çəkmək fikrində idim və bu istiqamətdə də xeylək iş gördüm. Niyə? Çünki, bəli, bu üç hissədə deyə bilmədiklərimi istəyirdim həmin hissələrdə açıqlayam incəliyinə qədər. Əlbəttə, mən Nobellərə olan sevgimdən bu filmi çəkmişəm, yaratmışam. Hiss olunur, yəni oradakı sizin hansısa bir hadisəyə, məsələn, tutaq ki, Nobelin o böyük Oktyabr Sosialist İnqilabından sonra Nobelin Bakını necə tərk etməsini, o bədii qələmlə necə qeyd eləmişsə, orada həm bədiyyat var, həm sənədlilik var, həm informasiya bolluğu var. İnformasiyanın bütün janrlarından demək olar ki, bu filmdə istifadə eləmişsiniz. Burada mən əlimdə bir kağız gətirmişəm və təbii ki, Nobel Komitəsinin ən məsul işçisidir və bunu mənə gəlib sübut eləyirdi ki, Nobel mükafatının maliyyə mənbələrinin 40%, 50% deyil, azdır. Hətta o 5-10% deyirdi. Amma mən ona sübut elədim və öz əli ilə burada 25-28% görsətdi. Operatordan xahiş eləyəcəyim böyük planda. Verin mənə kameraya. Bəli. Bunu mən saxlamışam, təbii ki, bunun... Altında dərkənar var. Bəli, bəli. İmza var altında. Hamısı var, hamısı var. Sənə dəlimizdədir. Bəli. Bundan sonra mən Nobellərin yaşadığı evdən, Nobellərin
o belə deyək şəxsi mətbəxlərinə aid olan bir neçə belə deyək əşya da özümdə götürmüşəm, saxlamışam. Və burada əsas məsələ odur ki, sonradan Nobel mükafatını ona imkansız gənclərə vermək lazımdır ki, bunlar gələcəyinə böyük əsərlər yaratsınlar bəşəriyyət üçün. Amma sonra siyasiləşdi və hətta Qarbaçova 90-cı illərdə bizə məsələn o baskı o ölümə qol çəkmiş sülh mükafatı. Qarbaçova da onu təqdim elədilər və mən növbəti filmlərimdə bunları belə yəni dəlil sübutlarla vermək istəyirəm. Və bu barədə çox belə işlər görülübdür, amma təbii ki yarımçıq. Əlbəttə ki, bu iş qarşıdadır, gözləyirik bu işləri və biz də söz veririk Azərbaycan Televiziyası Mədəniyyət Kanalı olaraq. Biz bunu işıqlandıracaq və bu dəqiqələrdə Əmir müəllim, gənc ifaçımızı dəvət edəcəyik studiya Urfan Cəfərovdur. O, beynəlxalq bir sıra müsabiqələrin iştirakçısıdır, eyni zamanda İspanyada keçirilən gənc opera ifaçılarının Avropa müsabiqəsinin qalibidir, gənclər mükafatçısıdır və bu dəqiqələrdə o bizə Emin Sabitoğlu və Ramiz Rövşənin gözəl bir işi var, bağışla mahnısı və bu mahnını da bilirəm ki, çox sevirsiniz. Nəyin etirafıdır bu? Bu sualı musiqdən sonra sizə anlayacağım. Urfan, buyurun səhnəyə, sizi gözləyirik. Bir ötən sevgini onu da bilsən
Teşekkür ederim. Çok sağ olun. Ben de teşekkür ederim. Flora Kerimova'dan sonra bu mahnıya müraciət etmək aslında ürək istir. Çok məsuliyyətlidir bəli. Elbette ki. Ama bacardınız. Teşekkür ederim. Teşekkür ederim size. Çok sağ olun. Necə ifa elədi Əmim əlim? Çözəl, yaxşı ifa edin. Aslında bu mahnı siz özünüz seçmişsiniz ve çok sevdiniz ki bizim verişimizde. Bəli, bu cür mahnılar. Mənim xoşuma gəlir bu mahnı. Aha. Emin Sabitoğlu'ndu. Bəli, Emin Sabitoğlu'ndu və Ramiz Röşənin sözlərini. Madem ki biz mahnılardan danışdıq, şeiriyyatdan danışdıq, mən istərdim ki, elə bu ruhdan çıxmayaraq, bu ruhda gözəl bir şiir dinləyəsiniz. Anama da yazdığım bir şiir var, ama belə oxuyaq bu ruhda. Buyurun, sən onu kəhrizə, da ifa edəcəksiniz. Sən kəhrizə su dalınca gələndə, yer de göy de değişerdi rencini, çaylar bestelerdi söz ahencini, üfük andırardı nur çelencini, sen çehrize su dalınca gelende. Eğri yolun düzelerdi gameti, mirze yeri olardı gül dəməti, dönerdi benim de yolumun semti, sen çehrize su dalınca gelende. Yadında mı tənha söyüd ağacı, sifətinə dağılardı cür saçı, kölgəsi olardı dərdim əlacı, sən kəhrizə su dalınca gələndə. Bir görüş şöhrətim şanım olardı, küləyin nəfəsi canım olardı, ən şirin saatim anım olardı, sən kəhrizə su dalınca gələndə. Zor bulağın suyundaydı sihrimiz, onda qalıb bu sevgi, bu mehrimiz, heç kəs bilmir nə idi bizim sirrimiz, sən kəhrizə su dalınca gələndə. Batabatın bürünərdi laləyə, üzən ada tələsərdi sahilə, dolan bulut qorxudardı yağışla, sən kəhrizə su dalınca gələndə. Qardan səni yaz könlümə gətirdim, həsrət icran göynəyimi bitirdim, orada tapdım, elə orada itirdim, sən kəhrizə su dalınca gələndə. Gözəldir, Əmir müəllim. Ay, mən sizin o vətənlə bağlı ananıza həsr edəndiyiniz o şeiri oxumuşam. Yəni, müxtəlif qəhrəmanlarımızla bağlı sizin şeirləriniz var. Yəni, məlumatlıyam bu şeirlərdən. Daha çox ana vətəni siz öz şeirlərinizdə vəsb edirsiniz. Amma sevgi şeirlərində bu dərəcədə bir həssaslıq, açığın desəm, bir qədər mənə realist görünən insanın bu tərəfinin olduğunu bu dərəcədə bilmirdim. Əslində, bu şeir mənə hər şeyi söylədi. Əslində, Əmin müəllim, mən düşünmürəm ki, bu şair təxəyyülünün məhsuludur bu şeir. Bu yaşanmış dəqiqələrdir. Ola bilər, ola bilər. Deməyin ki, bu gördüklərim, müşahidə etdiklərimdir. Qələmə almışam. Şairlər bu sözü deməyi sevir. Bəli, bəli var. Bu belədir, amma da burada ilişək almayaq da. Bax, o daxili sensura həyatda sizə çox da mani olmayıb ki. Bir söz necədir, bu daxili sensura hər bir kəs, yaradıcı bir kəs, insan bir şəxsiyyət dramı yaşamalıdır. İstər-istəməz. Əgər sən nə isə əldə eləmək istəyirsənsə, nə isə sübut eləmək istəyirsənsə, nəsə sənin nəyinsə varsa, istedadın nə isə ortaya qoymaq istəyirsənsə, mütləq şəxsiyyət dramı yaşamalısın. Bəli, məsələn, mən müstəqilliyini, sərbəstliyini özündə gəzdirməyən, saxlamayan adamları sevmirəm. Sən özü içində də, daxilində də azad olmalısın. Amma belə, bu çox böyük fəlsəfi bir mövzudur, çox böyük fəlsəfi bir mövzudur. İstər daxilində, istər xaricən azad olan və öz fikirlərini,
ürəklə çəkinməyən deyən insanlar haqqında yazılarınız var. Bunlardan biri də Cavid haqqında yazdığınız əsərdir. Tamaşaya da qoyulub səhv eləmirəm. Bəli, səhnədə də oynayıb. Biz danışacağıq İnsan və İblis tamaşası ilə bağlı. Sənim isə Bələdiyyə Teatrının səhnəsində. Bəli, rejissor Bəhram Osmanovun quruluşunda uzun illər bundan öncə səhnələşdirilmişdi. Mən istəyirəm səhnəni yenə musiqiyə verim, sözü yenə musiqiyə verim. Yenə sizin sevdiyiniz və haqqında kitab yazdığınız Müslüm Ağamayevlə bağlı. Orada siz şeiriniz də var Müslüm Ağamayevlə bağlı. O kitabı mən vərəqləmişəm, oxumuşam. Bir daha Urfanı dəvət eləyəcəyik biz səhnəyə. O Müslüm Ağamayev yaradıcılığından bu dəfə İtalyan musiqisi ifa edəcək. Buyurun Urfan. Guarda che luna, guarda che mare, da questa notte senza te dovrò restare, folle d'amore, vorrei morire, mentre la luna di lassù mi sta guardare. Resta soltanto tutto il rimpianto, perché io peccato nel desiderare di tanto. Ora son solo a ricordare e vorrei poterti dire, guarda che luna, guarda che mare, guarda che luna. Notte senza te dovrò restare, folle d'amore, vorrei morire, mentre la luna nella sua vista guardare. Sta soltanto tutta l'irpianto, perché ho peccato nel desiderare di tanto. Ora son solo a ricordare e vorrei poterti dire, guarda che luna, guarda che mare. Guarda che luna, guarda che mare. Çox sağ olun, çox gözəldir. Çox təşəkkür edirəm. Siz dəvət etdiyinizə görə təşəkkür edirəm sizə. Buyurlar sizə. Gözəl ifadədir. Çox gözəl ifadədir, çox gözəl. Və insan sanki həyatı gözünün önündən gəlir, keçir. Həyatın qəribəlikləri, təzadları gəlir gözünün önündən keçir. Mən istəyərdim ki, anam haqqında bir dənə şiir. Buyurun, buyurun. Ay kənddə tək qalıb darıxan anam, köhnə inadından gələl götür əl. Təhlikdən bezikib karıxan anam, nə olar, nə olar, yanımıza gəl. Babamın çotanı ormanda qaldı, atamın arzusu qaldı yarıda, çox-çox diləyimiz dumanda qaldı, yarıya bilmədik talə sarıdan. Neyniyək, mənə də dardı bu dünya, mən də can verirəm şahbuzum üçün, sənin dəm verdiyin cücədən ötürü, sənin əslədiyin hər quzun üçün. Mən də can verirəm şahbuzum üçün, şahbuzdan ötürü, Babamın, atamın qəbri oradadır. İlk səsim, ilk sözüm,
İlk məhəbbətim, uşaqlıq dünyamın səbri oradadır. Ay kənddə tək qalıb darıxan anam, köhnə inadından gələl götür əl, təhlikdən bezişib çarxan anam, nə olar, nə olar, yanımıza gəl. Mən indi bildim ki, gəlmirsən, niyə? Duydum ki, sənin üçün çətindir, çətin. Duydum ki, o yurtda olub sənin də ilk səsin, ilk sözün, ilk məhəbbətin. Təşəkkür edirik. Ananızı çağırırsınız siz, Bakıya çağırırsınız. Özünüz də getmirsiniz Avropada yaşamağa. Özünüz Yo, də Bakıdasınız. Ana vətən, vətəndə olmalıyam mən. Vətənçilik çox böyük bir məfhumdur. Çünki indi deyirlər, bunu tarixçilər çox gözəl bilir. Ümumiyyətlə, Azərbaycançılıq ideologiyası belə bütün dünyaya səs salandan sonra istər istəməz hamıda bir milli ruh, milli damar, milli qan qalxıb oyun. Əvvəl də bu var idi hamıda. Amma vətənçiliyi ilk dəfə belə deyək, Abbasqulu Ağabakıxanov gətirdi. Gülüstan İrən əsərində. Yəni orada o bölünmüş vətən, iki imperiya arasındakı bölündü vətən, şimal, cənub. Və burada bir yaralı vətənin obrazı vardı. Və sonradan bu Çəşkül qəzetində işləndi. Sonradan o vaxtı Azərbaycan sözü işlənilmirdi. Qafqaz sözü işlənilirdi. Hətta 20-ci əsrin əvvəllərində belə deyək, Firudin bəy Köçərli ilk dəfə yazdı Azərbaycan tatarlarının tarixi kitabını. O vaxtı bunu Azərbaycan sözünü yazmaq böyük bir belə böyük bir iş idi. Belə deyək. Sonra da bu Əkinçi qəzetindən daha üzübəri gəldi Molla Nəsrəddinə qədər. Cəlil Məmmədquluzadə Sabir. Amma sonra belə deyək, Azərbaycanın ictimai fikrə, düşüncəyə Məmməd Əmin Rəsulzadə gətirdi. O İranda çap olunan məqalələrinin birində deyirdi ki, Azərbaycan coğrafi təkcə coğrafi anlayış deyir, bir siyasi anlayışdır. Biz o vaxtları belə şeyləri demirdik. Yəni bizim düşünmə hüququmuzu almışdılar, amma da belə oldu ki, düşünmək yox, danışmaq hüququmuz var. Həm də düşünmək. Eşitmək hüququmuz var, amma düşünmək haqqımızı almamışdılar. Yox, düşünən Azərbaycan ədəbi cəmiyyəsindən olan bizim şairlərimiz, yazıçılarımız öz əsərlərində elə bil ki, sətir altı da olsa bu xırda məqamlara toxunurdu. Yox, toxunurdu Nəcmə xanım. Müəyyən mənada razılaşıram sizinlə, amma bir belə deyək, böyük dahi yazısı, yazıçımız da demək olar, Çingiz Aytmatovun Manqurt əsəri haqqında yəqin ki, sizin təsəvvürünüz var. Biz niyə görə düşünə bilmirdik? Bizi düşündürən başqa şeylərdir. Bizə lazım olanı düşünə bilmirdik. Ya vaxt yoxudu, ya bizə lazım döyürüdü, ya bəlkə ondan bir nəsə zədə ala bilərdi. Bu bir ideologiya idi. Amma o Manqurt əsərində də Nayman anada səhv eləmirəmsə, bəli, onun laylasını eşidən kimi həmin o Manqurda çevrilmiş evladının o genləri qaynayır, o yaddaşı yenidən geri qayıdır. Və odur ki, bu səbəbdən də o yaddaşımızın geri qayıtmasında bizim o mahnılarımızın, ədəbiyyatımızın, incəsənətimizin öz rolu var, öz çəkisi olub həmişə. Bax, biz elə ədəbiyyatdan danışırıq. Sizin əsərlərinizdən biri bayaq adını çəkdi. Elə Hüseyin Cavidin İblis əsərindən təsirlənərək yazdığınız İnsan və İblis əsəridir. Tamaşaya da qoyulub, bayaq qeyd etdiyimiz kimi bələdiyyə teatrın səhnəsində. Ümumiyyətlə, İblis obrazı, nə qədər ki dünya var, nə qədər ki cəhan var, nə qədər ki siyasət var, nə qədər ki insan var, daim aktual olaraq qalacaqdır. Bəli, bəli. Yanaşmalar və hər ədibin bu obraza, bu anlayışa yanaşması var. Hüseyin Cavid'dən, daha sonra isə Yusif Səmədoğlu səhnəsində Qətl günü əsərində çox gözəl bir obrazı yaradı, bu iblis obrazı. Sonra siz müraciət elədiniz. Mən anlayıram. Məsələn, Topal Teymuru bizdə Yusif Vəliyev ifa edib. Daha sonra
ikinci kim ifa eləmişdi? Hamlet Xanzadə, bəli. Daha sonra isə Fatihlərin divanında Fuad Poladov bəli, ifa etdi və özünə hərənin də burada öz hərəsi də öz imzasını qoya bildi. Məsələn, Hüseyin Cavid'dən sonra, Yusif Səmədoğlu'ndan sonra İblis obrazını siz yaratdınız. Nə deyə bilərsiniz bu haqda? Azərbaycan ədəbiyyatında bu obraz yarada bildiniz mi? Ümumiyyətlə, bunun yeri, çəkisi bəli, nə qədərdir? Yaratdım. Həmin İblisi mən görsətdim. Demək, bu mövzuya tək Azərbaycan ədəbiyyatında yox, dünya ədəbiyyatında da müraciət olunub. Bəli, mən sadəcə Azərbaycan ədəbiyyatı. Bəli, Dantenin İlahi Komediyasında Mefistofel surəti, başqa bu cür əsərlər var. Və mən burada çalışdım, yəni belə deyək də, insan mələk də ondan geyinmiş bir iblisdir. Görünən bir iblisdir. Mən burada iblislikdən qabaq insanı verdim. İnsan və iblis. Onsuz da sonda insan qalib gəlir. İnsan qalib çıxır. İnsan boğur iblisi. Təbii ki, iblis hər saniyə, hər dəqiqə səni yıxa bilər. Bəli. Və bu mövzu geniş mövzudur. Mən istəmirəm iblisləri yerindən oynadam. Bəli, istəmirəm. Yəni, təbii ki, bilirlər ki, iblisdən yazmışam. Ona görə istəmirəm ki, bir də onların təzyiqlərinə, təsirlərinə məruz qalam. Hələ ki, amma zaman da öz sözün deyir və deyəcək həmişə. Bəli. Və sonda da insaniyyət qalib gəlir. Bəli, insan qalib çıxır, bəli. Hətta yaşamağa sıfırdan belə deyək də bir təxmini deyək, belə hirsinə, acıqla deyək, belə sıfırdan da milyonda bir faiz insanlığın şansı varsa, o qalib çıxır. Mənim dilin şeirini oxumaq istəyirəm. Hətta, demək, bəyək biz söhbət elədik, Alfred Nobel İtaliyada beyninə qan sızmasından dünyasını dəyişibdir. O, bir çox dil bilibdi. 8 səhv eləmirəmsə, dil bilib. Bəli. Ona görə Avropada, dünyanın bir çox yerlərində o özünü rahat, sərbəst aparırdı və həmin dil bilirdi, həmin məkanı tanıyırdı. Və təsəvvür edin, ölüm yatağında olanda 3 gün qalmış ölümünə, son o dəqiqələrə, bütün dillər yaddan çıxır. Hətta həkimlər gəlir, müəyyən indi dostları, ətraf adamlar həmin dildə ondan danışmaq istəyirlər, o dil təmiz unudulur, ancaq öz ana dilində, İsveç dilində cavab verir. Ay, nə gözəl faktor, mən bunu bilmirdim. Buyurun. Buna görə mən istəyərdim bu ana dili. Ufaqdan sonra, bəli, ana dili ilə bağlı gözəl bir şeir mütləq istəmələdir. Mənim dilim, kainatım, min çalarlı ayım, ilim, mənim dilim, muğamatım, ürək səsim, bəmim, zilim, mənim dilim, anam odlar yurdu kimi alovları dilim dilim, mənim dilim, dünya adlı bir məkanda qar çiçəyim, novruz gülüm, mənim dilim, tarix yolum, ömür yolum, mənim dilim, Bakım, Təbrizim, İstanbulum, Anadolum, duruluğu bulaqlardan alıb bu dil, qürurunu şah dağlardan alıb bu dil, mənim dilim ən uludur, ulu türkün özü kimi, mənim dilim dup durudur, Atatürkün gözü kimi, uca dağlar başındadır mənim dilim, qoca tarix yaşındadır mənim dilim. Füzulinin qundağında, Xətainin dodağında, xəzinələr bulağında dalğalanıb, coşub bu dil. Çoroğlular nərəsində, Məmmədəmin sinəsində, Şəhriyarın gür səsində neçə nəğmə qoşub bu dil. Qara dəniz çırpıntısı, şahə qalxıb bu avazda, Xəzərimin pıçıltısı haray salıb yerə, göyə, dədəm qorqud çalan sazda. Kürsülərdən mən bu dildə ucaltmışam haq səsimi, mən bu dildə söyləmişəm ana vətən kəlməsini. Bu dil mənim səadətim, döyüşlərdə yarağımdır. Bu dil mənim yer üzündə əbədilik dalğalanan ay ulduzlu bayrağımdır. Gözəl, çox gözəl.
Bəli, bizim ziyalılarımız zaman zaman onları düşündürən məsələlərə öz münasibətlərini bildiriblər. Hansı dövrdə yaşamalarından asılı olmayaraq. Siz bayaq Fransız filminin adını çəkdiniz. Bəli. Və madem ki, söhbət elə Azərbaycan dilindən düşdü, millətin malik olduğu o milli sərvətimizdən düşdü, milli mənəvi dəyərlərimizdən, sərvətimizdən düşdü. Bu əsəri mən çox sevmişəm. Və sizin təqdimatınızda gözəl rejissorumuz Vaqif Mustafayevin təqdimatında orada bizim Azərbaycan xalq artistləri Səidə xanım Quliyeva digər bizim aktyorlarımızın ifasında çox gözəl bir əsər, çox gözəl bir nümunə ortaya gəlmişdi və aktual idi. Həmişə olduğu, həmişəki kimi aktual bir əsərdir. Burada öz dilini, öz millətini bəyənməyən, bayaq o dediyiniz o manqurtlaşmış bəli bir gəncin digər xarici ölkəyə keçib, gedib, yaşayıb, daha sonra isə vətəninə gələrək o vətəninə ağız büzməyi, ağız əyməyi öz əksini tapıb. Çox gözəl də təqdimatdır. Sadəcə olaraq oradakı bəzi kodları mən aça bilmədim, Əmir müəllim. Həmin gənci kim fransız edib? Bunun səbəbi nədədir? Bax, o kodları çox xəsisliklə, ümumiyyətlə əsərlərinizdə o müəllif fikrini bir qədər xəsisliklə xərcləyirsiniz. Daha çox abstrakt saxlayırsınız, tamaşaçının, izləyicinin ixtiyarına bıraxırsınız. Mən deyim də, Nəcibə xanım, bunu mən biraz ətraflı deyim, siz də tutarsınız. Buyurun. Niyə bu mövzuda? 841-ci ildə frençlər iki yerə bölünürlər. Germanlara və fransızlara. Bəli. Yəni, Avropanın tarixi həm o vaxtdan başlayır. Bəli. Amma ingilislər, o anglosakslar, biz türklər kimi eyni vaxtda hicrət eləmişdilər Avropaya. Yəni, mən nə demək istəyirəm? Demək istəyirəm ki, yəni biz ingilislərin Fransaya baxdığı kimi Avropaya baxmalıyıq. Yəni, bizim babalarımızdan qabağa getməyin yolu budur. Bu bir həqiqətdir. Fransa, belə deyək, Voltaire, Diderot'u, Diderot'u ilə heç də çağdaş ingilis dinlərinin pərişanlıq və cazibə obyekti sayılmır. Heç olmayacaq da. Və mən bu mənada bu mövzuya, yəni Paris təbi kimi baxanların içindəki o mədəni köləliyi qəbul eləmirəm. Bu film təbii olaraq öz mövzusunu 90-cı illərin Azərbaycanın o keşməkeşli həyat mənzərəsindən götürübdür. Bu pritsa deyil. Yəni, bunun yozumu var, bunun fəlsəfi yozumu var. Yəni, bunu həm vaxt, həm zaman, həm situasiyalar özü izah eləyir. Hər dövrdə, hər baxışda, hər düşüncədə. Ona görə gərək tamaşaçı özü tapa. O özü orada tapa ki, bunun yozumu nədir, bunun məntiqi yekunu nədir və yaxud da ki, müəllif haradadır, müəllif nə istəyir, bizdən nə istəyir və filmdən nə istəyir, ümumiyyətlə istəyi nədir. Onu ancaq mən oxucu, tamaşaçının özü öhdəsinə bıraxmışam. Yəni, onun yozumu çoxdur. Əmir müəllim, bu məqamda daha bir musiqinin məqamıdır. Buyurun, çox gözəl. Bu dəfə də Urfan ən böyük vətənpərvərlərimizdən biri olan və Azərbaycanı, Azərbaycan xalqını, Azərbaycan adını, Azərbaycan musiqisini bütün dünyaya tanıdan bizim dünya şöhrətli Müslüm Maqamayevin repertuarına müraciət edib. Buyurun. Море вернулось, поваром чая, песни прибоя, рассвет пробуди. Сердце, как друга, море встречает. Сердце, как песня, летит из груди. Ласки сквозь синюю вечность
летят до земли. Море навстречу им, детские сказки на синих ладонях несет корабли. Aferin, teşekkür ederim. Çok sağ olun. Ben son zamanlar neyse çok hissiyatta olmuşam. Çok güzel oldu, çok lezzetli. Bəli, elbette burada denize müraciət olunur. Ama bu deniz hamımızın darıxdığı, ümmi evimiz olan bizim vətənimizdir. Ve ancak ve ancak vətən bizi hifz edə bilər. Ve ancak vətən bizi koruya bilər. Her şeyden, iblisden, pislikden. Mən belə düşünürəm. Kimin bəxti açılmırsa, tale taxtı açılmırsa, ömrünə gün saçılmırsa, qoy nuru məndən istəsin. Qonça olub gül açanlar, arzulara qol açanlar, yaxşılığa yol açanlar, uğuru məndən istəsin. Kim itirib dostu yarı, əyilməsin dağ vüqarı, qartal kimi şah vüqarı, qüruru məndən istəsin. Kimin şansı bəd yazısa, çaldığı hey qəm sazısa, kim bir şeyə tamarzısa, nübarı məndən istəsin. Kimi tutub qar, duman, çən, qoy olmasın kədərə qəm, qış günü də çiçəkləyən baharı məndən istəsin. Təşəkkür edirik. Vətən qoxulu daha bir şey istəyəcəyik sizdən, Əmir müəllim. Buyurun. Biz verişimizin sonuncu bölümündeyiz. Elbette ki, bütün mahnımızın, sözümüzün, musiqimizin, mədəniyyətimizin de esas mövzusu, ədəbiyyatımızın esas mövzusu vətəndir. Qalib vətənimizdir. Qalib Azərbaycan ordusudur. Qalib əskərdir. Bu yurda üfüqlər salmaqdan ötürü, ruh olub göylərdə qalmaqdan ötürü, bir ovuc torpağı olmaqdan ötürü, biz şehit olduk ki, vətən yaşasın. Bizə bu torpağın otu da əziz, yerin lap yedinci qatı da əziz, üstü də əzizdir, altı da əziz. Biz şehit olduk ki, vətən yaşasın. Bu dağlar qayadır, qayalar nizə. Batacaq bu yurda kəc olan gözə. Qardaşlar, bacılar, güvənib sizə. Biz şəhid olduq ki, vətən yaşasın. Gözəl. Bu 44 günlük vətən savaşı günlərində yazılmış bir şeydir. Əslində çox gözəldir və əlbəttə ki, belə şeylərə bugün bizim poeziyamızın, insanlarımızın daha çox ehtiyacı var. Və mən fürsətdən istifadə edib, Ali Baş komandana da bir yazıçı kimi, vətəndaş kimi öz təşəkkürümü bildirirəm. Yəni bu müharibənin yani belə bütün dünya səs salan və uzun illər ürəyimizdə o göynərtini, ağrını, acını, yaranı, xəstəliyi qutardı bizdən. Və biz hər üç istiqamətdə qalib olduq. İnformasiya, siyasi müstəvidə və eyni zamanda cəbhədə. Sizin bir filminiz var, 1996-cı ildə çəkilib. 96-cı ildə çəkilibdir həmin film. Amma o filmdə də ümid qığılcımları var. Ümid qığılcımları var. Çox da özü də. Mən o vaxtı mən çəkəndə
hələ təzə ayılmamışdı bizim, yəni o gənclər belə deyək. Mənə deyirdilər, niyə məhəbbət mövzusunda çəkmirsən film? Təbiidir, bu da bir tələbdir, hamı üçün tələbdir, hər birimiz üçün. Amma mən deyirdim, o vaxtı bizim müharibə aparırıq, yəni məhəbbət mövzusu Azərbaycan türkünün etnik şuurunu körləşdirən bir orta əsr tiryəkidir. Onu indi bu həmin bu məqamda heç yeridir. Bəli. O Nəsimi filmində deyir. Vəsf eləməni şair. Şair, bəli. Bəli, o da söyləyir ki. Təbii ki, bir də həmin illərdə... Bəs zamanı deyil, afət elə bəli, söylür, bəli. Səhv eləmirəm. Mən bu filmi Azərbaycanın tam qəti qələbəsinə ünvanlanmış bir film sayırdım. Və bu barədə də öz fikirlərimi söyləmişəm. Və həmin o qələbəni də məhz bizim Ali Baş komandan sübut elədi. Bu filmin son akordların sanki onu vurdu. Biz qalib olduq. Mən hər dəfə müsahibəmdə deyirdim, bu bizim qələbəmizə ünvanlanmış bir filmdir və həqiqətən də ünvanlandı, oldu. Amma mən istəyərdim ki, indi yəni bunu tam bambaşqa bir mövzuda davam elətdirəm. Artıq qələbə mövzusunda bu işi yekunlaşdıram. İndi qismət olsa, tale, şansımız olsa o əsəri mən çəkəcəyim. Biz buna inarıq. Siz bunu reallaşdıracaqsınız və biz buna qəti əminik. Bax, qarşıda işləriniz çoxdur. Çoxdur, bəli. Nobellərlə bağlı ikinci və filmin ikinci, üçüncü seriyaların hissələrini çəkmək planlaşdırırsınız. Qarabağ şikəstəsi filminin növbəti hissəsini çəkməyə, deyək ki, ikinci seriyasını çəkməyə hazırlaşırsınız. Biz sizi yeni işlərlə yenə studiyamızda gözləyirik və əlbəttə əminik ki, bu işlər tezliklə reallaşacaqdır və çünki hər şeyin kökündə ümid və əlbəttə ki, bu ümidə aparan istiqamət yol durur. Bəli, bəli. Və mən sonda üzümü gənclərə tutub onu deyərəm ki, onlar yaşadıqları illərin acı hadisələrindən nəticə çıxardaraq Ulu Cavidin yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət amalına sadiq qalsınlar. Və inanıram ki, sabahı nurlu olan Azərbaycana bu hava su kimi lazımdır. Ona görə də sabahıma salamlar. Təşəkkür edirik sizə. Belə əziz tamaşaçılar, mən sizə xatırladıram ki, bu dəqiqələrdə Nəcib söhbətlərdir mənim qonağım. Çox zəngin bir insan. Əmir Pəhlivan idi. Çox sağ olun. Sizə də çox böyük təşəkkür edirəm, Nəzbə xanım. Əziz tamaşaçılarımız, biz sizə daha bir verilişimizin sonuna gəlib çatırıq. Biz sizinlə növbəti efirə dək sağollaşırıq. Sağ olun, görüşənə dək və verilişimizin son nöqtəsində bayaq qeyd etdiyim kimi Rəşid Behbudov adına Dövlət Mahnı Teatrının solisti Rövşən Qəhrəmanovun ifasında gözəl bir ifa ilə qoyacaq. Sağ olun, görüşənə dək. İllər boyu səni gəzdim, ay gecikən məhəbbətim. Sən yubandın, mən tələsdim, getdi gənclik kəravətim, ay gecikən məhəbbətim. Sağ çağırdım bu yollarda, hardaydın söyle harda, bir yarpağım sonbaharda, saralıram yetim yetim. Sen
azapsan, gözyaşınsan. Bəxtimin ilk naxışısan, bəlkə talib qardaşısan. Bəlkə də tək qismətim, ay gecikən məhəbbətim. Mahabbatim.